Bugünə dək bir sıra sosial həssas kateqoriyadan olan tələbələr təhsil haqqından azad edilib. Həmçinin pandemiya ilə əlaqədar minlərlə tələbənin təhsil xərcləri dövlət tərəfindən ödənilib. Tələbələrə daha bir dəstək isə Gənclər Fonduna gəlib. Bu ilin özəlliyi ondan ibarətdir ki, istər müsabiqədə iştirak prosedurları bir qədər yüngülləşdirilmişdir. Həmçinin müsabiqə üçün lazım olan sənədlərin sayında da müəyyən azalma baş vermişdir. Artıq gənclərimiz mobil tətbiq vasitəsilə evdən çıxmadan öz sənədlərinin şəklini çəkərək həmin ərizə formasını doldurmaqla müsabiqədə iştirak edə bilərlər. Artıq üçüncü dəfə keçiriləcək müsabiqə əsasında Gənclər Fondu tərəfindən 2018 və 2019-cu illərdə 664 nəfər tələbənin təhsil haqqı borcları dövlət hesabına qarşılanıb. Müsabiqə dövlət ali təhsil və orta ixtisas təhsili müəssisələrində təhsil alan gənclərə şamil ediləcək. Müsabiqədə iştirak üçün maksimum yaş həddi 29-dur. Müsabiqə zamanı tələbənin təhsil göstəriciləri həmçinin ictimai fəallığa əsas götürülərək müəyyən kateqoriyalara aid olan şəxslərə üstünlük veriləcək. Belə ki, milli qəhrəmanların övladları, əlil gənclər, valideynlərini itirmiş, valideyn himayəsindən məhrum olmuş və ya internet məzunları olan gənclər, valideynlərindən biri əlil olan gənclər, az təminatlı ailədən olan gənclər bu müsabiqədən yararlana bilərlər. Təhsil Nazirliyi var, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi var və Azərbaycan Tələbə Gənclər Təşkilatı İttifaqı və eyni zamanda ali təhsil müəssisələrinin özlərinin vasitəsi ilə bir qiymətləndirmə aparılacaq və bu qiymətləndirmənin nəticəsində də deməli qaliblər elan olunacaqdır. Əvvəlki illərdə 2018-ci ildə məlumat üçün deyim ki, 273 nəfər, ötən il isə 425 nəfərin təhsil haqqı xərcləri müsabiqə çərçivəsində dövlət tərəfindən ödənilmişdir. Müraciətlər bu il noyabrın 30-na da qəbul ediləcək. Nəticələr barədə məlumat fondun rəsmi internet səhifəsində paylaşılacaq. Minayə Zamanova, İlgün Hümbətov, Baku TV.